3. Salam əziz və dəyərli müştərilər, sizi salamlayıram Kars Ailəvi restoranından. Bu gün ayın 3-ü dekabrdır. Qazan yeməklərini sizə təqdim edirəm. Körpə quzunun maçaları buğlama şəklində, hündüşkanın çığırtması zirizlə, şirəli çəpiş, körpə çəpişdir. Burada qaz qovurması var, şabalıqla heyvan yağı. Damaşın tuşonkamızdır, öz sosunda. Vişnəli can ətidir, bəh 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 bəh. Çölmədir, yaşılbaş ördəyin çölməsi. Şirəli danamızdır. Burada da göbələkli can ətimizdir, bitmə. Az qalır. 7-24 qulluğuzdayıq, buyurub gələ bilərsiniz. Ünvan Lökbasanda 10-cu bölmənin arxasında. Nizami küçəsi 112.